Hürmetlik vətəndaşlarım, bugünkü leksiyamızı başlayımız. Leksiya da siz Radio Rosen. Washington'dan sözləyimiz. Sizlərə çavuşan vəziyyəti doğru sözləb kilovatımız. Hazır şu mərkəzdə ifadə bir vəziyyət bulub şəkillənən idi. Məsələn, 4-cü ayının 15-ci günü gücü mərkəzləşkən idi. Məsələn, çavuşan 15-ci günü yadro quralları sınaq qılıdı o deyilgən idi. Likin sınaq qılınmıdı. Sınaq qıldı deyildi, məqlub boldu deyən gəp motoru çıxdı, vəziyyət şüyək gəpdi, əndə bəz vətəndaşlar olan muş arlıqda bulub ötkən vəqələ və şundaqla muqumlaşqan ya ki, kəlgüsüdür ki, 101 iş ihtimalı boğa vəqələ, doğrusu bu qətəm bugündən başlayıb liksiyimizi şu doğruda toxtulumuz. Mavzumundaq, otdırğa qıstırılıb qalğan qoyaş bayrimi, Amerika çavuşan işki tərəbdən qaysa aval qol salıdı. Mavzuluq maqal 4-cü ayının 15-ci gün cünguğu nəzər torbiyyətidə ilan qılındı. Maqalı Abturi Linsu. Maqalı mındaq başlan. Amerika qoşmuş tatlarından çavuşan oturusu vəziyyət ciddiyilişib gətdi. İşki tərəb uruş qılışı təyyarlılıb boldu. Amerika armiyası ava matkala qorupisi çavuşan yəqi yərgə əvətlib buyruq kütüb turdu. Çavuşan Əmgək Partisinin siyasi bürosunun əzəsi Fülünxək 15-ci günü hərbi parad səhnəsi də təqdirləb mündaq göstərdi. Çavuşan umumiyyüzlük uruşıq təyyarlıb boldu. Əgər hücumqa uçuraydikənmiz çoxam atom quralları bilən zər birimiz. 4-cü ayının 15-ci günü Çavuşanın mərhum rəhbəri Cinri Çin tuğulqallıqının kim irsən? Tuğulqallıqının 105 yıllı xatır günü. Bu günü çavuşanlıqlə qoyaş bayrimi deyə bataydı. Tar qılıb yürgən sözlər bu üçü bugün çavuşan yadro sınıqı, yəni raketa sınıqı elib baratdı. Amerika Xoşmuş Ştatları agahlandırış verib çavuşan xalıqanca qutırma dedi. Çavuşan armiyası bugün pingranı toplanıb taşqırı dünyaya koç görsətməkdə. Suylun xayın mındaq görsətdi, çavuşanın vodurot bombası var. Raketa qoyub yürüş müayyən səviyyəyə yetdi. Həm də yəni mındaq görsətdi. Düşmən bizgə hər xil iqvagarçılıq qılışı mümkün, likən çavuşan armiyasının kürəşcan küçü həmmini məqlub qıl. Fransiya agınıtlığının xəbəri qəsaslanğanda, Suylun xəy, bugün hərbi parat təbrik süzü sözləb mındaq görsətdi. Biz təyyarlıq qılıb bulduq, umumiyyüzlük uruşqa cavab qayturalayımız. Yadro qurallarının hücumu uçurusaq mı? Bəz, özümüzdən usulu bu yüce yadro qurallar bilən zərbə bir eləyimiz. Prezident Trump bilən reis Xi Jinping Pilorda söhbət edin ki, Prezident Trump bilən reis Xi Jinping'nin Pilorda söhbət edin ki, Amerika Xoşmuş Ştatları nəayət tizlik bilən çavuşan yadro qurallarına qarətib, hərbi orunlaşdırış elib badı. Çavuşan yerim arılan vəziyyəti örləb getdi. Koreyədə uruşqı münasibətli köp xil söz çöçəklə darqılışqı başıldı. Hətta söz çöçəklərinin biri də konkurat daldı Amerika Xoşmuş Ştatları 4-cü ayının 27-cü günü çavuşanqı hücum qılıdı, digən sözlər qaldı. Prezident Trump bilən reis Xi Jinping söhbət edin ki, Amerika Xoşmuş Ştatlarının dövlət işlək katıbı rəkiz teylirsin, bunda görsətkən. Əgər Cungu çavuşan yadro qurallarını bir tərəb qılış cəhətdə qoç çıxarmaydıkən, Amerika öz aldığı hərkət qılıdı. Amerika Xoşmuş Ştatları dövlət bir xətərlik işləri yardımcısı. Mək, məstər, bunda görsət. Prezident görsətmə bərdi. Çavuşan, yadro qurallarını bir tərəb qılış layihəsi bu yüce hər xil tallaşını oyunluş gərək. Koreya və çavuşanlıqlə körüb yetdi ki, Prezident Trump nəmi qılımən desə, şönə qılıdın. Koreya torbətlərdə çət əl şirkətləri Koreyadın ayrılışqı başlı deyilən xəbərlər tarqaldı. Amerika Xoşmuş Ştatları Uruş gərəklik, strategilik maddi buyumları Koreyaya yötkəb boldu. Bu, uruşdan burunq təyyarlıq digən gəb sözlə ətraf darqılışqı başladı.